Bugün 1-ci Avropa oyunlarının məşəli Atəşkəx məbədində alovlandırılacaqdır. Mən 1-ci Avropa oyunlarında iştirak edəcək bütün idmançılara uğurlar arzuluyram. Qoy güclü qalib gəlsin, yaşasın Azərbaycan! Tonight we honor this Olympic heritage in our own unique ceremony as the Ateşkəx Temple provides the flame that the European Games torch will carry to the stadium and the Baku 2015 opening ceremony.